bilinçli ol, koy halk senin biliğinden faydalansın, seyir görsün. Bilinçsiz olsan, özgesinin biliğine mühtaç olarsan. Bir mevsim Karabağlı. Tarihe şahitlik eden Xan Arazı. İlk baxışda sakit axan bu çay neçə-neçə insan taleyinə öz ağuşunda yer vermişdir. Qılınclar bu çayı qana bulamış, tarixin haqsız hökmü ilə parçalanmış bir vətən torpağının sərhəd çayına çevrilmişdir Xan Arazı. 1828-ci ildə imzalanan Türkmənçay müqaviləsi bu çayın sahilində baş tutmuşdur. Ermənilər kütləvi şəkildə İran və Türkiyədən İrəvana və Qarabağ xanlıqlarına köçürülməyə başlanmışdır. Tarixin bu ədalətsiz müqaviləsi sonralar milyonlarla insan taleyinə öz qılınc izini qoymuşdur. Türkmənçay müqaviləsindən düz 5 il sonra Qarabağın tacı olan Şuşada 1833-cü ildə Hacı Seyid Əhməd Ağanın ailəsində dünyaya bir oğlan uşağı gəldi. Adını Mir Möhsün qoydular. Öz qeyri-adi istedadı, vergili təbiəti ilə o, öz adını tarixin səhifəsinə yazdı. Saralmış bir foto. Bu, Mir Möhsün Nəvvabın Şuşadakı evidir. Bugün bu foto tarixə şahidlik edir. Əziz ömrünü var dövlət yığmağa sərf etmə. Zəhməti sənə qalar, ləzzətini özgə aparar. Mir Möhsün Nəvvab ensiklopedik biliyə, çoxşaxəli yaradıcılığa malik, alim, pedagog, şair, musiqişünas və rəssam olmuşdu. Onun elmi, fikirləri, araşdırmaları, tədqiqatları əsərində öz əksini tapmışdı. Qarabağ mədəniyyəti tarixinə istedadlı şair, musiqi nəzəriyyəçisi, xəttat, rəssam, nəqqaş, astronom kimi öz imzasını yazmış Mir Möhsün Nəvvabın 20-dən artıq elmi bədii əsəri doğma dilimizlə yanaşı ərəb və fars dillərində çap olunaraq bütün şərqə yayılmışdır. Göz yaşım ümmana dönmüş hicr-i ruhi yarıda, seyri qılmaq xaiş etsəm moc rəvan dəryaya bax. Avşıqi sadiq olan vəsl istəsə candan keçər, küştəkanı eşqidən məmlu olan səhraya bax. Həsrəti ruhinlə canın tapşırıb nəvvabı zar, eşq sevdasında bir sud etməyən bipaya bax. Nəvvab Azərbaycan klassik musiqisi ilə yanaşı şərq musiqisini də dərindən mənimsəmişdi. Bir musiqişünas kimi qələmə aldığı Büzuhil Ərqəm traktatı muğam öyrənən və ifa edənlər üçün praktiki vəsait idi. Nəvvab ilk dəfə olaraq dəstgah termindən istifadə etməklə o vaxtlar Qarabağda məlum olan 6 dəstgahın adını çəkir. Rast, Mahur, Şahnaz, Rahab, Çəhərgah və Nəva. 1983-cü ildə Şərqin ən qədim mədəniyyət mərkəzlərindən biri olan Səmərqənddə dünya xalqlarının musiqi simpoziumu keçirilirdi. Musiqişünas Zemfira Səfərova ilk dəfə simpoziyum iştirakçılarına Nəvvab və onun musiqi traktatından söz açdı. İlk dəfə
dəfə onun adını mən Üzeyir bəy Hacıbəylinin Azərbaycan xalq musiqisinin əsasları tədqiqatında rast gəldim. O zaman biz hələ şagird idik, musiqi məktəbində oxuyurduq, indiki Bülbül məktəbində və bizim müəllimimiz də Nazim müəllim bəstəkar Əliverdi bəyv idi. O Üzeyir bəyin dayısı oğlu idi. Azərbaycan ladları fənnini keçirdi və bizim də bu kitabla biz həmin fənni öyrənirdik. Və tarixi məlumat hissəsində birinci dəfə mən oxudum ki, Üzeyir bəy yazırdı, yaxın şərq xalqlarının musiqi tarixində əməli və nəzəri inkişafında iki böyük Azərbaycan aliminin, musiqişünasının böyük rolu olmuşdu. Onlardan biri 13-cü əsrin alimi Səfiyyədin Urmavi idi, o birisi 14-cü əsrin alimi Əbdülqadir Marağay idi. 19-cu əsrin alimi Mir Möhsün Nəvvab isə onların əsərlərinə istinad edərək özünün Vüzuhül Ərqam ərəbcədən tərcümədə rəqəmlərin izahı deməkdir. Əsərində bunları istinad edərək yaxın şərq xalqlarının musiqisindən bəhs etmişdir. Mənim məruzəm Mir Möhsün Nəvvab və onun Vüzuhül Ərqam risaləsi idi. Bu məruzə çox əks-səda doğurdu. Mənə elə gəlir ki, həm də ona görə ki, maraq oyatdı ona görə ki, mənim məruzəmi məşhur tərzən Bəhram Mənsurov müşayiət eləyirdi darda. Hələ biz Səmərqəndə getməmiş, Nazim müəllimlə onun yanına getdik və Mir Möhsün Nəvvabın Vüzuhül Ərqam əsərində olan cədvəlləri səsləndirməyi xahiş elədik. O da kitabı aldı və dedi ki, bir-iki gündən sonra mən sizə xəbər eləyərəm. Və doğrudan da xəbər elədi və dedi ki, kim deyir ki, Nəvvab heç bir alətdə çala bilmirdi. Ondan qabaq belə bir fərziyə var idi ki, Nəvvab heç bir musiqi alətində çalmamışdı. O deyir ki, bütün bu nəzəri məsələləri heç vaxt tarda çalmamış göstərmək olmazdı. Ona görə biz də ondan xahiş eləmişdik ki, unudulmuş muğamları bərpa eləsin. O da məsələn Azərbaycan, Şah Xətai belə bir muğamları bərpa elədi. Beləliklə ilk dəfə Mir Möhsün Nəvvab beynəlxalq arenaya çıxdı və onun Vüzuhül Ərqam risaləsi də xaricilərin çox böyük marağına səbəb oldu. Niyə Mir Möhsün Nəvvab əsərini Vüzuhül Ərqam adlandırmışdı, yəni rəqəmlərin izahı? Çünki tarix boyu muğam sənəti, muğamlar həmişə riyaziyyətlə bağlı olmuşdu. Əgər bir orta əsr risalələrinə müraciət etsək, görərik ki, məsələn, Səfərdin Urmavi 13-cü əsrdir. 13-cü əsrdə onun, məsələn, Şərəfiyyə risaləsi 100 neçə cədvəldən ibarətdir. Özdə kəsirlər, ona görə riyaziyyətdən xəbəri olmayan buradan heç bir şey anlaya bilməz. Oradan sonra nöhüft eləyib, qeydib gəlirlər Bayatı İsfahana, yəni Bayatı İsfahan dəstgahını eləsini bitirirlər. Məsələn, elə indi də biz onu çap eləmişik, məlum olan yerlərin tərcümə eləmişik, şərh vermişik, amma tamamilə onu aça bilməmişik. Çünki riyaziyyat elmi ilə çox bağlıdır. Bura gərək riyaziyyatçı da qoşulsun ki, onu aça bilsin. Mir Möhsün Nəvvab muğamlarla əlaqədar olan 4, 7, 12, 24, 48, 15 rəqəmləri açıb izah eləyir. Məsələn, o deyir ki, 4 sout, 4 sout, yəni 4 səs var, 7 pərdə var, 12 muğam var, 24 şöbə var, 48 gülşə var, 15 avaz var. Bir avazın miqdarın, yəni sayın o
orta əsr alimlərinin verdiyi sayla 12 düz gəlmir. Onlar 6 avazı qeyd edirlər bütün alimlərdə. Onda niyəsə 15 sayıb. Sonra burada musiqinin dinləmə xüsusiyyətləri götürülür, danışılır. Məsələn, ifaçı ilə dinləyici arasındakı məsafə olmalıdır. Muğamın lətifliyi yuxarıya qalxır, yuxarı səsə. Yəni, akustika məsələlərinə də toxunmuşdu o vaxtı. O da onu göstərir ki, Qarabağda o vaxtı Şuşa kimi şəhərdə ifaçılıq sənətinə tələbat da böyük idi. Vüzuhül Ərqamda həm farsça, həm də ərəbcə hissələr var. Farsça o deyir ki, məsələn, mən nə etdimsə, xalqımın rifahı üçün elədim, xalqımın inkişafı üçün elədim, öz nəfsim üçün heç bir şey eləmədim. Bunu farsça deyir. Ərəbcə isə çox maraqlı bir şey deyir. Deyir ki, insanların qəlbində olan musiqi, yəni onlara təsir qüvvəsi, necə ki, çaxmaq daşında ot gizlənib, ona kibrit çəkəndə alışır, o cürdə musiqini eşidəndə o insanların qəlbində olan musiqi ona o cür təsir eləyir. Vəsdin xiyalı könlüm edən xeyli İbtihayaş Hər ləysə yodlaşıb yanaram Suz yeşkində Sənsiz mənə nə lazım Olub dibə və devam Vüzuhül Ərqam risaləsini bu yazanda İrvanda oturan o vaxtı Zaqafqaziyə baxan ruhəni var idi, Fazil İrvanı. O ondan icazə alır, çünki dindar adamıydı axı, ki deməsinlər ki, bu icazəsiz musiqi haqda yazır. Musiqi elmində məharəti olub, özü xanəndəlik etməyən, müğənniliyi və təğənniyini haram sayan bir şəxs elmi məqsədlə musiqdən istifadə etsə, onu yadda saxlasa, tədris etsə, çap etsə, yazsa, satsa, yazıb öz kitabxanasında saxlasa, caizdir ya yox? Bir vaxtlar muğamat çalmaq haram idi, dinləmək haram idi. Mirzə Fətəli Axundovun məşhur sözləri var, axır xristomatik sözlər olub ki, muğamata qulaq asma haramdır, muğamat çalma haramdır, rəqs eləmə haramdır, şaxmat oynama haramdır, tamaşa göstəmə haramdır. Belə bir haramlıq mühitində Mir Möhsün Nəvvab xalqın inkişafı haqqında danışır. O deyir ki, əgər bacarmışsansa, nə isə icad eləyəsən, təzə nə isə deyəsən, heç olmasa olan kitabların üzün köçürt ki, onlar itib batmasınlar. Söz yerində deyiləndə təsir olur. Söz danışanda çalış ki, məclisə uyğun olsun. Yoxsa o söz öz qüvvəsini itirir. Sənin eşqində mənə ruzi qiyam, Ələmi mühnəd üçün fuz-ı fələ. Sənsiz ey dost, mənə zar keçər, Çəkərəm ahu nəvə şam-ı sabah. Tökülən qanını sən nəvvabın, Xaki payına ola qanı mübar. Möhsün Nəvvab tək musiqiçi döldü. Onun həm də musiqiçilər məclisi yaratmışdı. Hacı Hüsü ilə bərabər. Hacı Hüsü də məşhur bir muğam ustası idi. Onun dəstəsi var idi. Bu muğam musiqiçilər məclisinə kimlər daxil döldü? Məsələn, Fikrət Əmirovun atası, Məşəd Cəmil Əmirov, İslam Abdullayev, Sadıqcan,
Seyid Şuşinski, hətta Cabbar Qaryağdı da bu məclisdə iştirak edib. Nəvvabın 19-cu əsrdə 100-dən artıq Qarabağ şairinin həyat və yaradıcılıq haqqında Təzkirə-i Nəvvab toplusu ədəbiyyat tarixi üçün gözəl nümunədir. Bu şairlər arasında ədəbiyyat tarixində özlərinə möhkəm yer tutmuş şairlərin adları çəkilir, şeirlərindən örnəklər verilir. Məclis-i Fəramuşan onun məşhur. Nə deməkdir Məclis-i Fəramuşan? Fəramuşan onun dolmuşların məclisi tərcümədə. Bu məclisdə həm, məsələn, qəzəllər müzakirə olunurdu, musiqinin estetik əhəmiyyəti, nəzəri problemlər və s. bu cür problemlər qoyulurdu. Şuşa şəhərinin ədəbi-mədəni inkişafında xüsusi xidmətləri olan bu böyük şəxsiyyət 19-cu əsrin ikinci yarısında doğma şəhərində Məclis-i Fəramuşan və musiqiçilər ədəbi məclislərini yaradır. Məclis-i Fəramuşanda Abdulla Poladov, Bəhram bəy, Fatma xanım Kəminə, İbrahim Poladov, Mirzə Süleyman, Nəcəf Qulu bəy, Xudadad bəy kimi şairlər daha fəal iştirak edirlər. Müşkünə xalı xəttə dedim, uyma ey könül. Bu dəşt-i qəm xütən çölüdür, çox cəfası var. Müşk ətrini eşitsə əgər, qor edər yəqin, hər kimsənin ki sinədə eşqin yarası var. 1872-ci ildə Şuşada Xurşudbanu Natavanın Məclis-i Üns fəaliyyət göstərirdi. Və bu fəaliyyət göstərən məclislə Məclis-i Fəramuşan şeirləşirdilər. Hətta Mir Möhsün Nəvabın Xurşudbanu Natavanın oğlunun ölümünə şeiri vardı. Ona həsr eləmişdi. Nəvab ədəbiyyatşünaslıq cəhətdən çox böyük rolu olmuşdu. O, 100 Qarabağ şairinə toplamışdı və Təzkirə-i Nəvvab əsərini yazmışdı. Təzkirə-i Nəvvab elə ədəbiyyatın antologiyasıdır. Nəvvab Üsul-u Cədid məktəbləri açmışdı. Üsul-u Cədid ruhani məktəblərindən, mollaxanalardan nə ilə fərqlənirdi? Burada ədəbiyyat dərsi keçirdilər, coğrafiya, tarix dərsləri və Nəvvabın özü bu məktəblərdən birində dərs deyirdi. Mir Möhsün Nəvvabın özünün çap maşını var idi. Mətbə Azərbaycanda, ancaq Bakıda idi, bir də Şuşada idi. Və çoxları müraciət eləyirdi ki, Nəvvabın deməli mətbəsində əsərin çap eləsin. Və uşaqların da bayram üçün şəkil, cürbəcür belə uşaqlara maraqlı olan şeylər, onlara qitələr deyirdilər və onları paylayırdılar uşaqlara. Uşaqlar da bugünü çox gözləyirdilər. Mir Möhsün Nəvvabın İncəsənət Muzeyinin göz oxşayan bu salonunda sərgilənən rəngli tablolarını vaxt və zaman soldura bilməmişdir. Nəvvabın portretçilik məharəti akvarellə çəkdiyi Teymurun portreti tablosunda öz ifadəsini tapmışdır. Əsərdəki zərif ifadəlilik, lokal və parlaq rənglərin üslub xüsusiyyətləri klassik şərq miniatür sənətinin gözəl ənənələrini özündə əks etdirməklə yanaşı, yeni realist sənət axtarışlarını da özündə təcəssüm etdirir. Bu əsərlər onun özü tərəfindən təbii yolla hazırlanmış boyalarla cana gəldiyindən heç vaxt öz təravətini itirmir. Bu süjetli əsərlərin hər biri Mir Möhsün Nəvvabın doğma yurdu Qarabağdan, onun rəngarəng, gözəl təbiətindən söz açır. O, çox yüksək zövqlü adam idi. Onun Bəhrül Həzən kitabında döyüş səhnələrini çəkmişdi, döyüş səhnələri rəssam kimi. Və bu döyüş səhnələri miniatürlərdən fərqlənirdi. Tərtibatında da onun çox böyük rolu olmuşdu. O, zərri, bəzəkli kitablar çap eləyirdi.
Şuşanın Gövhər Ağa məscidinin minarələrində nəqqaş cəhətdən əl qabiliyyəti də çox gözəl idi və nəqqaş işlərini o görmüşdü. Öz evinin, sonra işlədiyi evin tavanını, divarlarını, gözəl güllərlə, baxın, bu şarfdakı olan kimi buna bənzər həm rəng çaları cəhətdən, həm forma cəhətdən, bax, belə bəziyirdi. Və Bağdat Bəyev deyirdi ki, yadıma gəlir ki, kim hirsli, ovqatı tax olan vaxtı gələrdi nəvabın yanına, güllərin iyindən hamının eynə açılırdı, əhval rüyası düzəlirdi. Onun 1905-ci il Azərbaycanlılarla ermənilər arasında döyüş səhnələri adında bir kitabı var idi və bu kitab çap olundu. Çox uzun o vaxtı, sovet vaxtında çap olunmadı, amma sonra Respublika istiqlaliyyət alınandan sonra o çap olundu. Elə bil ki, bu kitab bugün yazılıb. Əsl genosid 5-ci ildə elə onların bizə törətdikləri genosiddir. Bax, Mir Möhsün Nəvvab buna da toxunmuşdu və ayrı-ayrı elə belə söz xətrinə deməmişdi. Ayrı-ayrı əhvalatları danışırdı və bu təəccüb eləyirsən ki, görün, bunlar dərs olmayıb. Yəni ki, bunlar təkrar oluna da bilər və olunur da. Qubada təkrar olunmuşdu və Şuşada olan hələ genosidi bu qələmə almışdı. Ermənilərin siyasətinə və hiləsinə inanmaq, eləcə də sülh məramına bel bağlamaq olmaz. Çünki dəfələrlə məsciddə, kilsədə və qazinin evində bütün keşişlər, xəlifənin özü və erməni əyanları toplaşaraq çoxlu nitqlər söyləmiş, xütbələr oxumuş və dostluqdan danışmışlar. Amma axırı yenə mənasız olur. Onlar, yəni ermənilər, öz fitnə fəsadlarından əl çəkməyərək xalqın rahatlığını pozub, onları qırğına düçar etmişlər. Etdim təbib eşqə əyan sirr eşqimi, verdi cavab, sanma bu dərdin dəvası var. Eşq ateşinə yanma gilən eyləsən həzər, əzmi visal qılma ki, çox-çox xətası var. Nəvva, əgər təfav qılav kəbəy visal, kuhi minay eşqinə can tək fədası var. ...91-ci ildə Mədəniyyət Nazirliyinin göstərişi ilə Nəvabın Şuşada yaşadığı binada orada ev muzey düzəlmək qərarı çıxartmışdılar. Xeyli də eksponat toplamışdılar. Mən özüm də çox material vermişdim ona. Sonra qədim əşyalardan da yığışmışdılar. Ancaq bu elə vaxta gəldi çatdı ki, 1-2 ay sonra başladı bu ihtişar. Ona görə o materiallar, zatlar hamısı götürüb gəldilər Bakıya. O şeylər də, əşyalar da ki, əlbəttə qaldı orada. Musiqi tariximizin saxlanc yeri olan Musiqi Muzeyi. Burada hər bir musiqi aləti həm də onun sahibindən söz açır. Muzeyin bu sakit guşəsində nümayiş olunan ekspozisiya Mir Möhsün Nəvvaba məxsusdur. Sərgilənən bu musiqi alətləri, məişət əşyaları, əslində Şuşada açılmalı olan, onun adını əbədiləşdirəcək muzeydə nümayiş olunmalı idi. Ancaq indi onun doğma şəhəri bir vaxtlar Nəvvabın yazdığı kimi namərd, əsilsiz ermənilər tərəfindən yerlə yeksan olunub. Nəvvabdan isə bizlərə qalan əsərləri, bir də dil açıb danışan bu əşyalardır.
Təbiətən bəşəri, saf düşüncə, böyük duyğu və hiss sahibi olan Nəvvabın lirik qəzəlləri zaman sərhəddi tanımır. Onun qəzəl və qəsidələri xanəndələrin ifasında bu gün də qəlbləri oxşayır. Heydər Əliyev fondunun dəstəyi ilə Azərbaycan televiziyasında yayımlanan ənənəvi muğam müsabiqəsinin iştirakçıları böyük şövqlə onun qəzəllərini ifa etməklə, tamaşaçı alqışına layiq görülməklə yanaşı, həm də Nəvvabın narahat ruhunu şad etmiş olurlar. Qədir Nəvvab qanıyor, yaş, lək edməz nam gədər. Gözlərim Hər bir işdə tədbirli olmaq lazımdır. Çünki yaxşı tədbir şücaətdən güclüdür. Şücaətli və hünərli yalnız bir neçə nəfərə cavab edə bilər. Bir düzgün tədbir isə bir ölkəni dağıdıb, qoşununu məqlub edər. Elin böyüyünə ehtiram elə. İnsanın şərəfi, səxavət, kəramət və xoş xasiyyətli olmaqda, şöhrəti isə yaxşı övlad və bina tikməkdədir. Mir Möhsün Nəvvab.